Əgər sizin başınızda, belinizdə, dizlərinizdə, oynaqlarınızda keçməyən artıq xronikləşmiş ağrılar varsa, miqren ağrıları, disk yırtığı, onurğa, çiyin, boyun ağrıları, əzələ ağrıları və xərçəng səbəbiylə yaranan ağrılardan əziyyət çəkirsinizsə, Rusiya və Türkiyədə təhsil alıb alqoloji bilim sahəsində ixtisaslaşan tibb elmləri namizədi alqoloq ağrı həkimi doktor Vüsal Eyvazova və ağrı müalicə mərkəzinə müraciət edə bilərsiniz. Ünvan: Babək prospekti, Bakı Medical Plaza. Telefon: 077 311 88-66. Hər ağrının öz adı, min ağrının bir əlacı var. Axşamınız xeyir, dəyərli izləyicilər. Hər zaman olduğu kimi Ağrısız Yaşa proqramı yenə də öz vaxtında efirdədir və qarşıdakı bir saat boyunca biz sizinlə Ağrısız Yaşa proqramında elə ağrısız yaşamağın üsul və metodlarından danışacaq ki, verilişimizin bugünkü sayında əsasən xroniki ağrıların müalicəsi və eləcə də sizin də son zamanlar zaman-zaman eşitdiyiniz kök hüceyrə prosedurundakı yeniliklər barədə detaylı həkimimiz, Vüsal həkim məlumat verəcək əvvəldə anonslardan da gördüyünüz kimi və nə üçün verilişimizin bugünkü sayında biz sizə xroniki ağrıların müalicəsi və eləcə də kök hüceyrə tətbiqindəki yeniliklər haqqında danışacaq. Çünki mediadan da məlumatlı olduğunuz kimi ötən həftə mart ayının 18-də ölkəmizdə doktor tibb elmləri namizədi, alqoloq Vüsal Eyvazovun rəhbərliyi altında yerli və xarici mütəxəssislərlə birlikdə konferans təşkil olundu və konfransda xroniki ağrıların müalicəsi və eləcə də kök hüceyrə tətbiqindəki yeniliklər, innovasiyalarla bağlı geniş miqyaslı konferans keçirildi. Konferans materiallarını hazırda biz sujetimizdə izləyəcəyik bir neçə dəqiqə sonra və daha detaylı şəkildə Vüsal həkim özü bizlərə məlumat verəcək və sizlərin də xronikləşmiş keçməyən ağrılarınız varsa və eləcə də kök hüceyrə ilə bağlı məlumat almışsınız, amma detayları dərindən bilmirsiniz. Necə buna qarşı necə araşdırasınız və nə kimi addım atasınız, bunlar sizi narahat edirsə, suallarınız varsa, təbii ki, efir vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz, həkimimizə suallarınızı ünvanlaya bilərsiniz, təbii ki, və eləcə də randevu ala bilərsiniz. Biz də ətraflı danışacaq. İndi isə istəyirəm, ötən həftə baş tutan konferansla bağlı video rolikimizi izləyək. Rolikdən həmən sonra biz sizə detaylı məlumatlar verəcəyik. Tibb elmləri namizədi, ağrı müalicə mərkəzinin rəhbəri Vüsal Eyvazov xroniki xəstəliklərin müalicəsində, müasir yanaşmalar, kök hüceyrənin tətbiqində effektiv yeniliklər mövzusunda beynəlxalq konferans keçirib. Konferansda Vüsal Eyvazov alqologiyanın digər ixtisaslarda rolu haqqında məlumatlar vermişdir. Son illər dünyada xroniki ağrılardan əziyyət çəkən insanların sağlanması istiqamətində aparılan müalicə üsulları, yəni ağrı müalicəsi, xroniki ağrıların müalicəsi artıq bu xəstə qruplarının sağalaraq normal həyatlarına qayıtmasına çox böyük imkan verir. Sevindirici haldır ki, son illərdə Azərbaycanda da bu ağrılardan əziyyət çəkən, yəni alqoloji elmi və yaxud da ki, kök hüceyrənin tətbiqi sahəsində çox geniş canlanma var. Konferansda həkim işçi heyəti iştirak edib. Digər professor və həkimlər tibbdə regenerativ müalicələr haqqında söhbət ediblər. Dəniz Aydoğan yeni texnologiyaların müasir inkişafından söhbət açıb. Bugün burada Azərbaycanda özəlliklə alqoloji ağrı alanında nə tür yeniliklər varsa bunların tanıtmaq, Azərbaycanda da bunların olduğunu anlatmaq istəyiriz. Beynəlxalq konferansda iştirak edən bütün həkim heyəti bu kimi tədbir və konferansların keçirilməsinin müsbət hal kimi qiymətləndiriblər. Çünki bilik artdıqca onu başqaları ilə bölüşmək daha gərəklidir. Həkimlərin toplaşdığı bu konferansda bir çox məsələlər açıqlandı. O məsələlər ki, insanlar xroniki xəstəliklərdən illərdir əziyyət çəksələr də, tez bir zamanda sağalmaq mümkün olmurdu. İndi isə Vüsal Eyvazov kimi həkimlərin sayəsində bir çox tibbi uğurlar var ki, həm özünün, həm də digər həkimlərin öyrənməsi üçün şərait yaradır. Biz bugün burada
kronik ağrılarla şikayeti olan ve derman, ameliyatla tedavi edilemeyen hastaların aslında ağrısına derman olabileceğini, diğer doktor arkadaşların hastalarına nasıl yardım edip biz onlardan nasıl yardım alabileceğimizi tartıştığımız çok güzel bir program oluyor. İlk başta bu özellikle doktor doktor dolaşıp çok fazla yardım alamayan hastaları nasıl ortak tedavi ederiz, nasıl beraber bunlara çok daha yardım edilerimizin bir tartışmasını yarattık. Çok da iyi oldu. Belə beynəlxalq konfransların keçirilməsi, bu kimi xəstəliklərin tez bir zamanda öz həllini tapması tibb elmi üçün çox sevindirici haldır. Xroniki ağrıların müalicəsində müasir yanaşma dedikdə bir çoxunuza bu adi söz kimi görünə bilər. Ancaq bu müalicələrin effektli şəkildə xəstələrə tətbiq edilməsi və onların sağlamlığına tez bir zamanda qovuşması həqiqətdir. Tibb sahəsi elə bir sahədir ki, öyrəndikcə daha da maraqlı, daha da insanlara yararlı müalicələr aşkarlanır. Savadlı, özünə güvənən həkimlərimizin sayəsində sağlam həyat tərzi yaşamaq hər birimizin arzusudur. Bu konfransda iştirak edən hər bir tibb işçisi eşitdiklərini, bildiklərini bölüşməyi və xəstəlikdən əziyyət çəkən insanların müalicəsi üçün mütləq şəkildə bildiklərini tətbiq edəcək. Vüsal Eyvazov bura toplaşan hər bir həkim işçi heyətinə xroniki ağrıların müalicəsində müasir yanaşmaların çox olduğunu və illər keçdikcə belə xəstəliklərin aradan qaldırılması və asan müalicəsi üçün yeni üsulların araşdırılmasının lazım olduğunu dedi və qeyd etdi ki, biz inanırıq ki, bu kimi konfranslar işimizdə daha da mükəmməl olmağımıza kömək edəcək. Doktor, axşamınız xeyir, xoş gəlmisiniz. Konfrans materiallarını biz izlədik izləyicilərimizlə bərabər süjetdən. Əvvəla sizi təbrik edirəm. Çox uğurlu bir layihədir. Xüsusən də pandemiya şəraitində bütün standartlar, şərtlər, yəni gözlənilməklə bu cür konfransın keçirilməsi və nəzərə alsaq ki, artıq həm də fəsli olaraq, yəni mart ayı, yaz fəsli ağrıların daha da qabarıq şəkildə özünü biruzə verdiyi bir zaman olduğu üçün bu dönəmdə ağrılara son verə bilmək və bu yöndə həkimlərin fikir mübadiləsi aparması xəstələrə yardımcı olmaq yönündə çox uğurludur, başarılıdır. Mən bütün işləriniz kimi bu da həqiqətən çox yüksək səviyyədə alın və çox təbrik edirəm mən sizi. İstəyirəm ki, detaylı bir şəkildə öncə siz özünüz məlumat verəsiniz. Bəli, daha sonra isə biz izləyicilərimiz üçün elə konfransın özündə də sizin çıxışınızda olduğu kimi kök hüceyrə prosedurundakı yeniliklər, innovasiyalarla bağlı izləyicilərimizi məlumatlandıraq. Çünki həddindən artıq onlar yazırlar ki, kök hüceyrə haqqında bəzilərinə məlumat verilib, onlar müraciət etdikləri zaman həkimlərə, amma onlar ona bəzən güvənirlər, bəzən güvənmirlər. Orada çox incə nüanslar var. Yəni hər yerdə kök hüceyrə olunursa, yəni bir çox yerlərdə hansı daha güvəniləndir? Niyə? Bax o seçici hansı doğrudur? Orada bir, yəni o nüanslara biz toxunacağıq dəyərli izləyicilər. Siz də bizə yeni qoşulan izləyicilərimizi yenidən salamlayırıq və demək istəyirəm ki, elmə mən din ədəbiyyatlarının birində oxumuşdum. Deyir ki, Allah sizə imandan sonra verdiyi ən güclü, ən önəmli nemət sağlıqdır. Sağlığınızı qorumağınız üçün də elə biz bu verilişimizi yaratmışıq. Xoş gəldiniz dəyərli izləyicilər və biz istəyirəm ki, başlayaq. Məsəl doktor, söz sizdə. Təşəkkür edirəm. O qədər maşallah gözəl, axıcı bir, axarlı bir mövzulara toxunursunuz, danışırsınız. Adam heç sözünüz kəsmək istəmir, baba xanım, minnətdaram. Çox təşəkkürlər. Həqiqətən bu konfrans mənim bir çox atdığım Azərbaycanda ilk addımlar kimi kök hüceyrə və xroniki ağrıların müalicəsi ilə bağlı beynəlxalq konfrans olaraq da bir iki addımlardan biri idi. Çünki həqiqətən sevindirici haldır ki, bu son illərdə bütün dünya ölkələrində olduğu kimi, bir çox dünya ölkələrində olduğu kimi, Azərbaycanda da bu xroniki ağrıların müalicəsi və kök hüceyrənin tətbiqi haqqında geniş bir mara dairəsinə çevrilib bu mövzu. Və bu həm insanları bir tərəfdən sevindirir, yəni ki, xroniki ağrılardan azad olma haqqında bir maraq, geniş mara dairəsi, həm də oynaq probleminə əziyyət çəkən insanlar da, ümumiyyətlə, bu kök hüceyrə tətbiqi ilə bağlı olan sualları araşdırmaq və həmkarlarımızla bunu bir araya toplaşaraq dünya aparıcı dünya ölkələrində olan bu məlumatlar, bu inkişaf haqqında istəyirdim bunları təlimatlandırmaq keçmək, biliklərimizi artırmaq, bölüşmək. Nədən? Çünki alqalojiya, ağrı müalicə həkimi tək bir ixtisas olsa da, amma biz bir ortaq
bir işlemdeyik. Neden? Biz algolog, yani medikamentozla cerrahi arasında olan bir ixtisas sahibidir. Yani bu ne demektir? Hansı xəstə qrupları ki, derman preparatlarına tabi olmur, yani ağrıları buna bağlı keçmir, müalicəsi derman preparatına tabi olmur və yaxud da ki, derman preparatına ehtiyac varsa da, tabi olabilirsə də, yanaşı gidən xəstəlikləri, qaraciyə böyrək yetməməzi, mədə problemləri, mədə bağırsaqsın problemləri, derman preparatının almasını və ya da ki, inyeksiyasına bir maneçilik törədirsə, belə durumlarda xəstə xronik ağrılardan əziyyət çəkərək yaşamaqdansa, bu ağrıdan vazif müdaxilələrlə, yəni alqoloji müdaxilələrlə aradan götürərək, yəni alqoloji söz ki, ağrı müalicə həkiminin iştirakı ilə azad olma ehtimalı var. Digər tərəfdən, nədən cərrahi ilə medikamentoz arasında mən bunu vurğulayıram? Digər tərəfdən isə xəstə qrupları var ki, cərrahi müdaxilə göstəriş varsa da, söz ki, burada xəstənin istəyi, əgər xroniki və ya da ki, kəskin proseslərdən getmirsə, xəstənin hər zaman imtina etmək ehtimalı var və ki, mən cərrahi əməliyyat olmaq istəmirəm, amma ağrılardan əməliyyatsız qurtulmaq şansım varmı deyə belə durumlarda alqoloq köməyinə gəlir və yaxud da ki, keçirilmiş cərrahi prosedurdan sonra qalan ağrılar, bu da hansı ki, gündəlik həyatımızda çox-çox tez rastlaşırıq, əməliyyat oldu, əməliyyatdan sonra ağrılar keçmədi, qaldı, amma əməliyyatdır bu durum deyil, belə durumlarda nə edək? Mütləq şəkildə yenə də alqoloqun köməyinə ehtiyac qalır. Və yaxud da ki, hər hansı bir fizioterapevtik prosedurları aparmaq üçün xəstəyə müəyyən bir hərəkət açıqlığını, belə də ki, donuq çiyin sindromu deyilən bir şey var. Çiyin oynağında hərəkət məhdudiyyəti, xəstə qolunu qaldıra bilmir, hərəkət etdirə bilmir. Belə bir durum olan halda, xəstəyə fizioterapevtik prosedurlar aparmaq ağrılı olduğu üçün biz xəstənin ağrısını götürərək yenidən xəstəni öz həkiminə yönləndirir ki, bu oynaq açıqlığını hərəkətlə artıra bilsin. Belə durumlarda bizim ortaq məxrəcimiz olduğu üçün mən bir çox ixtisas sahiblərini bu konferansa bir ortama gətirdim. Terapevtlər, neyrocərrahlarımız, travmatoloq həkimlərimiz, reumatoloji həkimlər, damar cərrahları, endokrinoloqlar, revmatoloqlar, hətta bəzi üçüncü sinir ağrılarına bağlı olan stomatoloqlar, bəzi həkimlər dəvət etdik və düşünürəm ki, bundan çox bir fayda gördülər. Və nəinki bir klinik bölüşmə, klinik bir informasiya bölgüsü oldu, həm də texniki bir informasiya bölgüsü oldu bu konferansda. Bizim Dəniz hocamız bugünkü gündə tibbin texnologiyalarının hansı ki, əməliyyatsız üsullarla tətbiqini və keçməyən ağrılardan azad olmaq üçün hansı yeni bir texnoloji üsullar var, hansı tipdə yeniliklər var, bunları anlattı və həkimlərimizin çox həqiqətən böyük maraq dairəsindən çevrildi ki, aha, bu ilə üsullar da var imiş, doğrudur, biz onların bir çox hissəsini öz ağrı mərkəzimizə istifadə edərək xəstələrimizə yardım edirik, ağrılardan azad edirik, amma bunu geniş bir miqyasda həmkarlarımıza çatdırılması mənim özümə borc bilirdim və bunu da düşünürəm ki, faydalı şəkildə etdik. Və sözsüz ki, burada bütün xronik ağrıların müalicəsində istifadə olunan baş, boyun ağrılarında, bel ağrılarında, oynaq ağrılarında, onkoloji səbəbdən olan ağrılarda, əzəl ağrılarında, miqren ağrılarında, istənilən, ağla gələn, keçməyən və yaxud da ki, dərman müalicəsi tabi olmayan, cərrahi müdaxilədən sonra qalan bütün ağrıların müalicəsi haqqında orada geniş şəkildə müzakirə edir və düşünürəm ki, bugün də bu mövzular haqqında dərinliklə danışmaq işimizə yarayır və həmçinin kök hüceyrəsinin ən son yenilikləri, daha doğru, düzgün aparılabilən, aparılması gərəkən kök hüceyrə tətbiqi haqqında danışdıq. Həkim, mən çox özür istəyirəm. Biz kök hüceyrə ilə bağlı danışacağımız zaman onu bir az, yəni belə deyək ki, məsafə qoymadan biz danışmaq məcburiyyətindəyik. Amma bizim indi efirdə bir canlı bağlantıda bir izləyicimiz var, hansı ki sizin pasiyentiniz olubdur əvvəlcədən, deyəsən. Çox sevilən, dəyərli Gəncə torpağından bizimlə əlaqə saxlayıb. Alo. Alo. Salam, mələki. Axtarınız xeyir. Hər vaxtınız xeyir, xanım. Buyurun, efirdəsiniz, biz sizi eşidirik. Yaxşıyam, çox sağ ol. Sevanə xanım. Nə gözəl, Sevanə xanım, xoş gördük. Xoşkiniz olsun, doktor. Mənim ağrılarım dayanıbdır, Allah razı olsun sizdən, Allah canına sağlıq versin. Çox sağ olun. Amma əyğub da biraz dura bilməməyinə görə müraciət elədim. Aha, buyurun, nə mənada? Biz sizə hansı prosedur icra eləmişsiniz, Səvəli xanım, bir xatırladar da zəhmət olmasa? Sizdə bel ağrılarına müraciət eləmişsiniz, yoxsa diz oyna ağrı? Mənə sizdən bilir, bir də iğnə vurdumur.
Bəli. Bildiyim. Bu dayaqlarımız üzərimə görə. Bildim, bildim. İndi şikayətiniz nədir? Mən ağlayıram doktor müalicənizdə. Aha, çox təşəkkür. Minnətdaram. Həqiqətən fayda görməniz məni sevindir. Mən dedim ki, mən ayaqda dura bilmədim. O stolda oturduran qıza, nəyə doktor, ayaqda dura bilmirdim heç. Yadımdadır, yadımdadır. İnşallah bu yaxın günlərdə təkrar Gəncədə olacaq. Qaqara fürsətdən istifadə edib bunu demək istəyərdim. Bizim Rübəbə xanım da bunu insanlara bir daha geniş şəkildə anladar. Ayın 10-11 aralarında, aprel ayının bəli, Gəncədə olacaq. Təkrar gəlin, etdiyimiz prosedur nəticələrini dəyərləndirək. Şükür görəm ağrılarınız keçib. Amma ayaqda durmamağınızın başqa səbəblər də ola bilər. Bu, bel əzəli ağrıları ola bilər. Bud və ya diz oynaq ətrafı əzəli qruplarında olan ağrılar səbəbindən də ola bilər. İnşallah növbəti görüşümüzə onları da aradan götürərik. Tam sağlam həyatınıza qayıdarsınız inşallah. Çox sağ olun zəngin üçün Sevanya xanım. Xoş oldu ki, həm də öz pasiyentiniz olduğu üçün fikirlərini bölüşə bildi. Və dəyərli izləyicilər, məlumat üçün qeyd edək ki, aprel ayının 10-11 tarixlərində, 10-11 tarixlərində Gəncədə İstanbul Genetik Klinikasında Vüsal həkimin müayinəsi keçiriləcəkdir və qərb bölgəsindən olan izləyicilərimiz kimlərsə müraciət etmək istəyirsə və suallarınız varsa orada müraciət edə bilərsiniz, öncədən randevu ala bilərsiniz. Doktor, biz konferans materialları İçərisində, yəni konferansda kök hüceyrə tətbiqindəki yeniliklər, texnologiyalardan danışırdıq. Onlarla bağlı istəyirəm ki, bir izləyicilərimizi məlumatlandıraq. Çünki son zamanlar sosial mediada olsun, istərsə də kütləvi informasiya vasitələrində bununla bağlı həddindən artıq çox yazılar var. Verilir, yəni insanlara deyilir, məsələn, başqa travmatoloqa və yaxud da başqa bir sahə həkiminə müraciət etdiyi zaman deyilir onlara ki, sizə kök hüceyrə tətbiqi oluna bilər. İnsanlar bunun adını eşidir, amma deyir ki, fərqi nədir? Yəni, bu klinik, misal üçün də A klinikası ilə B klinikasının fərqi nədir kök hüceyrə tətbiqində? Önəmli olan o tətbiqdəki texnologiyalardır, bildiyim qədər. Doğrudur. İstəyirəm ki, izləyicilərimiz bununla bağlı bir detaylı məlumat alsınlar. Çünki Google və Yandex üzərindən ən çox araşdırma motorunda, yəni onları yazıb araşdırma eləyiblər. Buyurun. Şükürəm. Bugün həqiqətən kök hüceyrə haqqında çox geniş şəkildə danışmaq olar, amma mən qısa detallı bir şeyləri anlatmaq istəyirəm ki, kök hüceyrə adı ilə bugünləri kök hüceyrə adı ilə belə istifadə olunan başqa prosedurlar var ki, heç bunun kök hüceyrə əlaqəsi yoxdur. Bəli, mən bu adları çəkməsəm, xəstədən qan aldı, plazması fırlandı, sentrifuqadan keçirdi, bunu kök hüceyrə adı ilə tanıtdıran insanlar var. Burada kök hüceyrə bizim etdiyimiz kök hüceyrənin heç əlaqəsi yoxdur. Yəni, əsl kök hüceyrəsi bugün istifadə olunan təbabətdə geniş sahədə istifadə olunan dəraltı pi toxumasından alınan və ayrılan kök hüceyrələrdir ki, bunların birbaşa məqsədi qığırdağa, sümüyə, bağ və əzəl aparatına birləşdirici toxumaya çevrilmək məqsəd daşıyır və bunun ən asan yolu dəraltı pi toxumasından alınmasıdır. Bəli, dəraltı pi toxumasından alınma üsulu icra olunan kök hüceyrələr də fərqlidir və bunlar da istifadə olunan filtrlərdə, yəni xüsusən naborlar ki, bəli, filtrdən keçməsi. Ayrılması üçün istifadə olunan kök hüceyrə naborları da fərqlidir, yəni kitlər fərqlidir və hər bir formada kök hüceyrəsi adı ilə insanlara bunu tətbiq etməyə çalışırlar. Bizim ağrı mərkəzimizdə istifadə etdiyimiz kök hüceyrə tətbiqi bugün tibbin ən son texnologiyası ilə istifadə olunan MySystem, hansı ki dünya böyük bir qida və dərman təşkilatları bunun sertifikatlaşmış icazəsində və təqdimat verib bütün dünyada istifadəsində və məhz eyni preparat, eyni üsullarla biz də kök hüceyrəsi alırıq. Önəmli məqsəd xəstə və xəstədən alınan pi toxuması əməliyyatxanadan kənara çıxmamalı. Bu bir, çünki mütləq şəkildə sterillik qorunmalıdır. Pi toxumasından kök hüceyrəsinin ayırması üçün heç bir enzim preparatlarından istifadə olunmamalıdır. Bu iki. Hüceyrələrin canlılığı haqqında mütləq şəkildə məlumat sertifikası olmalıdır. 3 və hüceyrələrin sayım haqqında bir sertifikası. Bunları istənilən... Sayım sertifikası deyərkən necə yəni? Yəni, belə deyək, normalda istifadə etdiyimiz kök hüceyrə üsulunda aldığımız hər 1 milli pi toxumasından 720 minə qədər kök hüceyrə ayrılma ehtimalı var və bu ayrılır da, çünki bu artıq ispat olunmuş və bu haqda xüsusi jurnallarda da statiyalar var, bunun haqqında geniş şəkildə və eynisini bütün dünyada icra olunan qaydada da eynisini biz Azərbaycanda da tətbiq edirik ağrı mərkəzimizə.
Bizə lazım olan miqdar, deyək ki, bir xəstədən 100 milliqər kök hüceyrəsi pitoxması almışıqsa, oradan ayırdığımız kök hüceyrənin sayısı, deyək ki, hər bir milliqər 720-sə 72 milyon sayda bir kök hüceyrəsi əldə etmiş olur və bunu bölərək 1, 2, 3, 4 oyna arasında istədiyimiz qədər geniş şəkildə istifadə edir. Bu da önəmli şərtlərdən biridir. İstənilən xəstələrimizə sayım haqqında belə sertifikat vermək imkanımız var, çünki bu artıq təsdiq olunmuş bir üsuldur. Və bunlar çox önəmlidir. Kök hüceyrəsinin həm də pi qatı ilə qarışığı soruşurlar, doktor, pi toxuması mı vurulmalıdır, yoxsa siz vurdunuz, niyə başqadır? Bəs başqa üsullarda baxıram, sarı rəngdə pi vururlar, siz isə tünd rəngli bir mayı yeridirsiniz. Bu suallarla çox qarşılaşıram. Çünki bugünkü gün görüntülərdə də, televiziya ekranlarında da bəlkə də bu haqda məlumatlar ola bilər, görə bilərlər. Bizim aldığımız kök hüceyrələri, dediyim kimi, tam təsdiqlənmiş kök hüceyrələrdir və burada say hesabı da çoxdur. Filtrlərdən keçiləndən sonra artıq pi toxumasından parçalanmış hüceyrələr filtrin ikinci bölümünə keçdi və biz o hissəni toplayaraq bir daha xüsusi bir cihazdan keçirərək tam çöktürərək kök hüceyrələrini tam çöküntüyə keçmədən önce çox xahiş edirəm bu hissəni biz detaylı şəkildə izah etməliyik. Telefon bağlantısında bizimlə bir izləyicimiz var Bakı şəhərindən, Cavanşir müəllimdir. Bəli. Alo. Cavanşir bəy, axşamınız xeyir. Alo. Bəli, axşamınız xeyir. Alo, buyurun. Alo, axşamınız xeyir. Təbas xeyir. Alo, axşamınız xeyir. Axşamınız xeyir, Cavanşir bəy, buyurun, eşidirik. Salamlayıram. Həkimimizi də aparıcımızla. Təşəkkür edirəm, çox sağ ol. Buyurun. Misal doktor, mən bir çox klinikalarda olmuşdum. Bəli, buyurun. Sonda misal doktora müraciət edildi. Yəni sinirimlə əlaqədar özü bilir. Özü bilir məsələn, indi maşallah yaxşıyam. Yəni bir borc bildim ki, zəng eləyim. Çox təşəkkür edirəm, Cavanşir. Mən də sual gözləyirdim sizdən. Təşəkkür edirəm ki, Cavanşir, sizin probleminiz necədir və indi durumunuz necədir? Bəlkə izləyicilər üçün elə bir motivasiya olacaq onlar. Mənim problemim sinirlə əlaqədardır, sinirlə. Hansı prosedur uygulandı sizə? Hansı proseduru icra etdi? Radiofrekansla ağrılarını götürdük. Bel ağrılarından çox gəlmişdi bizə. Xatırlayırsınız. Bəli, bəli. Tamam. Bəs indi varmı ağrılarınız? Aha, bel ağrılar. Yox, ayaqlarım var. Ayaq ağrılar demək olar yox dərəcəsindədir. Ancaq mən bu Bizim tam ayaq tam bağlanmır. Dizinizdə tam bağlantı yoxdur. Dizinizdə bükülmədə problem var, Cavanşir bəy. Bəlkə kök hüceyrə tətbiq olunub. Bəli. Dizinizdən bağlı təkrar bizə müraciət edin. Düzdür, belinizdən başlayıb ayaqlarda olan yarı ağrılar radiofrekansdan üsuluna keçdi. Tamam, ağrısız bir yaşam dövründədir bu dəqiqə. Amma diz oynaqlarınızda olan problemlə bağlı təkrar müraciət edin. Müayinə edərək sizə hansı müalicənin daha üstün olacağını, daha fayda görəcəyini sözsüz ki, bizim keçmiş xəstəmiz olaraq sizə böyük bir məmnuniyyətlə kömək eləməyə hazırıq. Buyurun. Mən də çox təşəkkür edirik Cavanşir bəyə ki, canlı bağlantıya qoşularaq izləyicilər üçün də fikirlərini bildirdi. Çox sağ olsunlar. Bəli, həkim, biz onu qeyd edirdik ki, alınan canlı hüceyrələr orada ikinci bir filtrdən keçir. Bəli. Pi toxumasından, aldığımız pi toxuması filtri birinci gözündən keçərək, parçalanmamış pi toxumalar qalar filtrin birinci bölümünə qalır. Oradan ayrılan, parçalanmış və hüceyrələrdən ayrılmış kök hüceyrə fraksiyaları aşağıya ikinci bir bölümə keçərək, hansı biz onu toplayaraq təkrar xüsusi bir cihazdan onu keçirərək tam qatılaşımı çöktürdükdən sonra belə hansı hissəsini götürüb xəstəyə vuracaq, bu önəmli faktor sayılır. Yoxsa ilə aldığı hüceyrələri cihazdan keçirdik, alınan çöküntünü çəkdik, hamısını vurduq xəstənin oynağına ki, bu sizə kök hüceyrə faydasını görəcəsiniz. Bu əslə belə deyil. Burada da çox böyük özəllik var. Nə qədər hüceyrə köçürdüyünün önəmi var. Nə qədər hüceyrə köçürdüyümüzü və hansı hissəsinin önəmli şəkildə, hansı hissəsində daha çox hüceyrə toplantısı olduğunu, yəni burada pi hüceyrələrinin olub-olmadığı önəmli şəkildə önəm daşıyır. Bu baxımdan etdiyimiz kök hüceyrə proseduru həqiqətən tibbdə ən son üsul olsa da və bunun klinik olaraq göstərilsi, klinik olaraq göstərilsi bizim xəstələrimizdir. Bu kök hüceyrə etdiyimiz xəstələrdir, hansı ki, bir çox xəstələr mənim bu günə dinli ilə pasiyentlərimiz buradan. Hətta
Hər gün təşəkkür üçün buyurub gələn xəstə qruplarımız var ki, doktor, mən də indi protez demişlər, mənə əməliyyat demişlər, çox təşəkkür edirəm, heç köməksiz vasitələrsiz həyatıma davam edirəm, yerirəm. Bu artıq bir göstəricidir. Və ikinci tərəfi, müəyyən bir müddətdən sonra, 8-10 ay, 1 ildən sonra biz etdiyimiz çöküzürədən sonra xəstələrimizə sonraki, müalicədən sonraki rengin görüntüləri ilə öncəkini müqayisə edərək, oynaq aralığında yeni qırdağın yaranmasını, oynaq arası məsafənin nə qədər genişlənməsini və yaxud da ki, oynaq ətrafında kələ kötürlüyün hamarlaşması, yəni qırdağın formasının bərpa olması haqqında canlı görüntülərlə xəstələrimizlə göstərərək və bunu gərəkirsə, yəqin ki, verilişlərimizin birində hər hansı yenə də rengin görüntüləri bölüşmək təmamımız var. Bu artıq klinik tərəfdən göstəricisi budur ki, xəstənin şikayətləri keçdi, normal sağlam həyatına qayıtdı və göstərici olaraq isə rengin görüntüləri bu işin əsaslıdır, bu işin təsdiqidir. Kök hüceyri tətbiqindən sonra pasiyentin ağrıları demək olar ki, 90% azalmış olur, doğrudurmu? Kök hüceyri tətbiqindən sonra bir çox özəl bir prosedurlar var ki, xəstələrə biz bunu öncədən anladırıq, mütləq şəkildə bunu keçməlidirlər. Deyək ki, diz oynaqlar olsun, buçana oynaqlar olsun və yaxud da ki, əgər aşağı taraflarda olan oynaqlardan söhbət edirsə, daha çox bizə müraciət edilən dizlər və də buçana oynaqlarının artrozu ilə bağlı daha çox müraciət edirlər. Bu xarakterli ağrıda müraciət xəstələrimizə mütləq şəkildə 3 həftəlik istirahat bir rejimi tətbiq olunur əməliyyatdan sonra. Önəmli, xəstənin ayaqlarını yerə basmadan, yəni 3 həftə boyunca bəzi gözləməsidir. Çünki üzərinə bastıqca yeni yaranmış birinci 3 həftədə oynaq arası məsafədə yaranmış yeni qırdaq toxması çox kövrək olur. Yəni bu üzərinə basıb hərəkət etdikcə onun sərtləşməsinə və yeni qırdağın formalaşmasına manisi törədir. Ona görə bəzi xəstələr üçün bu çətinlik törətdirsə də, amma bunu etmək məcburiyyətindəyik. Əgər deyək ki, bir tərəf bir oynaqda varsa, sözsüz ki, digər oynağı, sağlam oynağını yerə basaraq hərəkət edə bilər. Amma hər iki diz oynağında, hər iki buçana oynağında xəstələrimiz var ki, kök hüceyri icra edirik. Bunların mütləq şəkildə 3 həftə müddətində bu hərəkətlərdə məhdudiyyət. Yəni, oturaq vəziyyətdə hər şey sərbəstdir. Yatağın içərisində yenə fırlanması, ayaqlarını büküb açması, yerin içində oturaraq və yaxud ki, ayağına yatalaraq, sadəcə bədən ayarlığını üzərinə salıb yürüyüşü bizi məhdudlaşdırır 3 həftə, ondan sonra hər şey sərbəstdir. Və birinci ayında əldə edilmiş nəticələr nədən ibarət olur? Xəstənin gecə ağrıları, sakitlik ağrıları varsa, bunlar həmən keçir. Yeriyə keçən ağrılarımız 3-4 ayından sonra başlayır azalmağa. Bu artıq asılıdır ağırlıq dərəcəsindən, qırdağın yeyilməsinin ağırlıq dərəcəsindən. Birinci dərəcələrdə deyil, ikinci, üçüncü dərəcəli artrozada daha erkən mərhələdə, dördüncü dərəcəli gecikmiş artrozlarda isə daha gec aylarda yeri yaşan ağrıları azalır. Və tam sağalma prosesusu 6 aya bəzən xəstələrdə, bəzən 8-10 ay 1 ilə qədər, il yarıma qədər davam edən, yəni ən ağırlı dərəcəsi olan xəstələrimiz var ki, artıq bir ilini, belə deyədək, bir xəstəmiz vardı, 20% yaxşılaşma dərəcəsi ilə biz onu kök hüceyrə xəstənin təkidi ilə etdik. Xəstə köməkçi vasitələrlə bizə müraciət etmişdi. Artıq il yarımı tamamında xəstə çərgədində tanımadım açıcı. Ola bilməz bu, həmin xəstə deyilmi, bizim kök hüceyrə icra etdiyimiz xəstə qruplarına. Deyir, doktor, görürsünüz, bax, artıq hasasız, köməksiz gəlmişəm sizin yanınıza təşəkkür üçün. Hansı ki, bu 4-cü dərəcə artroz bir mənalı bizim etmək istəmədiyimiz kök hüceyrə. Artıq orada protezə yönləndirmək. Bu bir mənalı protezə gedən xəstələrdir. Nədən biz bu qərara gəlmişik ki, son vaxtlarda, bəli, 4-cü dərəcəli artroz olan xəstələri də kök hüceyrə etmək olar. Nədən? Çünki belə bir yoxlanış səbəbindən, olur ki, məsələn, bir xəstə gəlir, bir ayaq 4-cü dərəcəli artrozu, digər ayağında 2-ci, 3-cü dərəcəli artroz. Biz məcburuq daha az zədələnmiş oynağı kök hüceyrə etməyə. Əgər bunu etmişkən, xəstəyə anladırız ki, bu oynağı biz qurtarmışkən, bu birinə də şans verə bilərik. Və şans verdiyimiz oynaqların çox hissəsi hansı ki, 4-cü dərəcədə artıq gecikmiş oynaq. Zaten bunu əməliyyat istənilən zaman etdirmə şansı var. Bu az zədələnmiş oynağı əgər biz kök hüceyrə ilə geri qaytarıb, tam sağlam vəziyyətini qaytara bilirsə, nədən bu birinə şans verməyək? Məhz bunlardan sonra bu nəticəyə gəldi ki, 4-cü dərəcəli artrozlara belə kök hüceyrə olunması mümkündür. Çünki ən azından desəm ki, bütün 4-cü dərəcəlilər tam sağalıb, əvvəlki vəziyyətini qayıdırıb, bəlkə burada yanlışlıq ola bilər. Amma ən azından əksəriyyət xəstələrimiz indiki, hazırki durumundan
daha yaxşı, yəni özünü idarə edə biləcək qədər sağalır və sağlam həyatına davam edir. Həkim, burada yaş amili rol oynayır mı? Yaş amili yoxdur. Və ya qadın, kişi olması? Qadın, yəni, kişi faktoru da yoxdur. Çünki yaş... sümük ağırlığına görə kişi ilə qadın fərqliliyi olduğu üçün. Yaş dövründə eləmək mümkündür. Burada önəmli olan xəstənin bizim əməliyyatdan sonra verdiyimiz tövsiyələri doğru düzgün əməl etməsi, çəkisinə nəzarət etməsi. Biz tövsiyə edirik ki, ən azından olduğu faktiki daha çox çəkili insanlarda 8-10-15 kilo qədər çəkisini verərsə, sağalma ehtimalımız daha da yüksələ bilər. Bunu edən xəstələr həqiqətən aldığımız nəticələr gözlədiyimizdən də üstün olur. Bəlkə bunu məni dinləyən bizim pasientlərimiz, hansı ki icra etdiyimiz pasientlər də bunu təsdiq edə bilərlər. Və yanaşı olaraq bir şey də demək istəyirəm ki, bəzən kök hüceyrə tətbiqi tək artroz səbəbindən deyil, həm də avaskulyar nekroz səbəbindən yaranan oynaq problemlərinə tətbiq olunur. Açıqcası bugün üzücü də olsa mənə müraciət edən xəstə qruplarının çox səsi gənc yaşlarda olan insanlardır. Yəni 18 yaşdan 40 yaşa qədər olan insanlar arasında avaskulyar butsana oynaq nekrozlarına müraciət insana çoxdur. Bəzi hallarda səbəblər aydın olsa da, bir çox hallarda səbəbini araşdırmaq bizim üçün çox çətin olur. Çünki heç bir səbəb olmadan xəstənin butsana oynağında oynaq başı çürüməyə doğru gedir. Yəni osteoporoz, avaskulyar nekroz kimi dəyərləndirir biz bunu. Belə durumlarda bir mənalı göstəriş endoprotez əməliyyatına olsa da, amma nə etməli? Bu yaşda insana endoprotez edərək, yəni ömrünün sonuna qədər bir neçə dəfə təkrarlanmalıdır bu endoprotez. Çünki ömürlük deyil, hər 10 ildən 15 ildən bir endoprotez dəyişilməli. Belə durumlarda artıq bir xəstə həyatı boyunda bir neçə dəfə bu əməliyyətə girib çıxmalıdır. Və köməyimizə sözsüz kök hüceyrə gəlir. Kök hüceyrə ilə bəlkə saysız hesabsız avaskulyar nekrozdan qurtardığımız xəstə qrupları var gənc yaşlarında. Bu da sevindirici haldır ki, yəni bu yaşda olan insanları sağlam həyata qaytarmaq bizə nə qədər bir həkim olaraq zövq verir, həm də bir borcumuz olaraq düşünürük bunu. Məncə bu nailiyyətlər həqiqətən sevindiricidir. Bir möcüzəvi gəlsə də kök hüceyrəsinin tətbiqi bugün oynaq problemlərində həqiqətən bu reallıqdır. Reallıq da canlı xəstələrdir. Həkim, məsələn, bəzən zaman-zaman eşidirik ki, biz kök hüceyrə tətbiq edilir. Məsələn, bəzi pasientlər olur ki, onlarda məsələn, avaskulyar nekrozda xüsusən də kök hüceyrə tətbiq edilir, lakin deyir, nəticə yəni, heç də ürək açan olmadı. Ağrılar azalmış olsa belə, yəni nəticə. Biz biraz əvvəl qeyd etdik ki, kök hüceyrə tətbiqində önəmli yəni detallar var da ki, orada alınan kök hüceyrənin filtrasiyadan düzgün keçirilməsidir. Yəni vacib bərpa edici toxumanın oraya yerləşdirilməsidir. Doğru mu? Burada bu amilə gəlin baxaq ki, niyə insanlar məsələn araşdırır, birinə deyirlər ki, siz kök hüceyrə tətbiqin, yəni kök hüceyrə prosedurundan istifadə edə bilərsiniz. Araşdırır ki, sosial şəbəkələrdə var, bu eləcə də mediada var, insanlar oxuyurlar ki, kök hüceyrə tətbiq, mən kök hüceyrədən vasitəsilə, belə deyək ki, mənim xəstəliyimə tətbiq olundu, lakin elə də istənilən nəticə əldə olunmadı. Yaxşı, onda istər-istəməz pasient qalır belə iki fikirlilik arasında, çaşbaş qalır. Kimə müraciət etsin və ən önəmlisi necə inansın? Yəni, mən bu proseduru qəbul edərsəm, məndə effekt alacağına necə inanacağım? Baxın, bu detala istəyirəm toxunaq bir də. Belə suallarla müraciət insanlara biz bir mənalı kök hüceyrə edib sağlam insanlara yönləndiririk. Yəni, tamam, biri doğru cavab verməz, ikisi doğru cavab verməz. Eyni vaxtda bir neçə insana yönləndirərək, eyni problemlərlə olan böyük problemlərin sağalmasını canlı-canlı xəstələ izləyə bilər. Bu, bir işin bir tərəfi. İkinci tərəf isə etdiyimiz kök hüceyrənin həqiqətən dünyada ən son nailiyyət olaraq xəstələrimizə bunu anladırıb və istənilən xəstə tibdən məlumatı olan insanlar bunu geniş şəkildə də təvabətdə də araşdıra bilərlər. Çünki istifadə etdiyimiz laboratoriyanın, MySTEM laboratoriyasının məhsulu olan bugünkü bizim kök hüceyrə tətbiqimiz texnologiyanın ən son nailiyyətidir. Yəni, düşünün, bundan sonra gələn nə olacaqsa, yenə də Azərbaycanı tətbiq eləməyə ona hazıram və edəcək də, sözsüz ki, bu bir həkimlik borcumuzdur. Həm də bəzi hallarda müraciət vaxtı bu geniş vüsət alıb kök hüceyrəsinin kosmetoloji məqsədinə istifadəsi. Elə onu soruşdum. Bu yaxınlarda da inşallah bunu da icra edəcəyik biz ağrı mərkəzimizdə. Baxmayaraq ki, bu
bir... Yani bununla görüntü. Bağlı suallar həddindən artıq çoxdur. Bəli, bəli, bəli. Nəzərə alsaq ki, bir də biz Azərbaycan xanımları son dərəcə baxımlıdırlar. Yəni, özən göstərməyi, özlərinə xüsusi diqqət, qayğı göstərməyi sevirlər və inandırım sizi ki, son zamanlar həddindən artıq mən bununla bağlı çox müraciətlər eşidirəm ki, mən üzüzdə kök hüceyrə tətbiqindən istifadə etmək istəyirəm. Niyə? Çünki dolğu və botoksdan fərqli olaraq təbii şəkildə qırışlardan qurtulursan. Yəni, digərləri istifadə olunduğu zaman 6 ay bir müddəti var. 6 aydan 1 ilə qədər müddəti var. Mezoterapiya yenidən, bəli, geridən yəni dəri əvvəlki qırışlar qayıdır. Hətta daha çox qırışlar şəklində bu dəfə qayıda bilir. Lakin və eyni zamanda onun yəni kimyəvi daha yan təsirləri də var ki, yəni üzdə başqa xəstəliklərə yol aça bilmək kimi fəsadlara da gətirib çıxa bilər. Lakin insanlar artıq araşdırırlar, Türkiyədə geniş miqyasda istifadə olunur ki, insanlar görür ki, üzdə kosmetoloji məqsədlərlə qırışlardan bir dəfəlik qurtulmaq üçün kök hüceyrə tətbiqindən istifadə etdirmək. Hazırda Azərbaycanda kosmetoloji müəyyən mərkəzlərdə, yəni bunu bilmirəm, efir vasitəsilə bəlkə də söyləmək nə dərəcədə doğrudur, doğru deyil, amma bir səmimiyyət olsun deyə insanlara həqiqətən də gerçəkdən dəstək göstərmək məqsədi ilə bunu istəyirəm deyim ki, çünki mənə müraciət edən insanlar deyir ki, Bakıda belə bir kosmetoloji mərkəz var ki, həmin kosmetoloji mərkəzdə və yaxud da gözəllik salonunda, estetik mərkəzdə kök hüceyrə proseduru kosmetoloji məqsədlə istifadə olunur. Biraz əvvəl bir nüansı qeyd etdiniz ki, deyir ki, bəs mənə vurulan sarı rəng dəydi həkim. Sizin, qara rəng, yəni, tünd rəngi. Siz istifadə rəngi. Etdiyiniz tünd rəngdədir. Orada filtrasiya, düz, təbii ki, mən izah edirəm ki, yəni burada filtr çox önəmli bir amildir. Təbii, yəni sizə vurulan pi toxumanın özü mü vurulur? Yoxsa oradan həqiqətən alınmış təbii, yəni kök hüceyrənin özü mü, yəni bərpa edici toxuma mı, yəni o vurulur? O çox önəmlidir. Kosmetoloji mərkəzlərdə istifadə olunan texnikalar nə dərəcədədir, bunu bilmirəm. Amma istəyirəm izləyicilər bilsinlər ki, üzdə kök hüceyrənin tətbiqində ən önəmli nöqtələr nələrdir və bildiyim qədəri ilə biz sizinlə ötən həftə bununla bağlı danışmışdıq ki, aprel ayında artıq, yəni önümüzdəki ayda artıq kosmetoloji məqsədlərlə üzdə də kök hüceyrənin tətbiqinə başlanılır, yəni ağrı mərkəzinin daxilində, doğru mu? İnşallah. Doğrudur, bir ağrı müalicə həkimi olaraq bəlkə də sual çıxa bilər, doktor, nədən kosmetoloji məqsədlə də bunu istifadə edirsiniz? Çünki əgər kök hüceyrənin tətbiqini Azərbaycana gətirmiş isə, kök hüceyrənin doğru düzgün tətbiqindən danışırıqsa, söz ki, bu haqda da mən insanlara məlumatlanmaq özümə borc bilirəm. Kosmetoloji məqsədlə istifadəsi o qədər önəmli bir faktordur ki, yəni burada doğru düzgün istifadə olma kök hüceyrəsi gələcəkdə gözəlləşdirmə deyil, əksinə daha da böyük fəsadlara gətirib çıxara bilər. Kalsium duzlan toplanması, dəri altında dəri qırışlı olan isə də bucaqlarda, ağız bucaqlarında, alın qırışlarında, gözaltı nahiyələrdə kalsifikatlara mələ qədər daha da sümükləşmə, daha da sərtləşməyə gətirib çıxara bilər ki, artıq bu ancaq cərrahi yolla aradan qaldırıla bilər. Və bu üsulların daha doğru, düzgün aparılması üçün qarşımıza olan aylarda inşallah bəzi bizim kosmetoloji həmkarlarımız onlar üçün təşkil olmuş Türkiyədən dəvət etdiyimiz bir çox professor hocalarla bərabər kosmetoloji kurslar keçirəcək və bu kurslarda nəinki teoretik olaraq, həm də klinik olaraq pasientlər üzərində kök hüceyrə tətbiqinin praktik olaraq işlətməsini bizim kosmetoloji həkimlərimizə bunu göstərəcək və bu sertifikatlı bir kurs olacaq inşallah və sonuçta bu məqsədlə istifadə olunan və olunmalı doğru düzgün kök hüceyrə alınma üçün istifadə olunan naborları təqdimatını verəcək. Yəni ki, artıq seçim qalır sonradan həkimlərin və yaxud da ki, xəstələrin özünə, yəni bu baxımdan istifadə olunan. Çünki kosmetoloji məqsədlə istifadə olunan kök hüceyrələr kiçik bir injeksiyondan keçməlidir. Düşünün, üzdə hər hansı bir kosmetoloji məqsədlə kök hüceyrə vurmaq üçün, əgər pi toxumasını biz ora yönləndirmək istəyirsək bir dolğu materialı kimi, böyük bir injeksiyon, qalın iynədən keçməlidir bu. Amma bu qalın iynə ilə göz altına, ağız bucağına, alına girilərsə, gözləyəcəyimiz nəticə qalır bir kənarda, verdiyimiz dəriyə verdiyimiz defektlərin qarşısını almaq sonra çətin olacaq. Bu yüzdən kök hüceyrə daha kiçik, ən nazik bir iynə ilə inyeksiya olunmalıdır. Daha kiçik, nazik iynənin daxilindən keçməsi üçünsə, bu
Pi toxumasının özü yox, sırf maye şəkilli kökü ciyirə bir konsentrasiyası olmalıdır ki, məhz bunun da alınması tam yeni texnoloji üsulundan olmalıdır. Bəzən indiki vaxtlarda bəli, pi toxumasını aldı, keçirdilər, xüsusi filtrədən sarı görüntü olaraq pi toxumasını alıb kökü ciyirə kimi tətbiq etməyə can atırlar. Bu əsla belə deyil və bunun icrası da çox çətindir. Bunu istifadə edən kosmetolog olan mənə razılaşarlar ki, doğru doktor, məcbur biz böyük iğnə injektorlarla pi toxumasını oraya yerdək. Desəm ki, o aldıqları o sarı rəngdə görünən pi toxumasının kök hüceyrəsi yoxdur, biraz yanlış olar. Bunun açıqlamasını vermək istəyirəm. Varsa da zəifdir. Var, amma kök hüceyrə, belə düşünək, pi toxumasının ətrafında olan damar, qılcıqlı damarlar da və pi toxumasının divarını təşkil edən strukturun içərisində yerləşir, paylanmış olur. Biz əgər bu hüceyrəni parçalamadan pi toxumasını vurmuş olarıqsa hər hansı bir nahiyə, istəyir oyna daxilinə, istəyir bir kosmetoloji məqsədinə, bu hüceyrə nə qədər ki pi toxumasına birləşmiş formadadır, bunun böyüyüb artıb başqa bir toxuma çevrilməsi heç bir marağı yoxdur, nə də ki bu mümkün deyil, yəni artıb çoxala bilmir. Pi toxuması necə varsa olduğu kimi dolğu material kimi qalır orada sadəcə və ya da ki oyna daxilinə yerdilərsə, bunun böyüyüb artıb qırdağa və ya da ki sümüyə çevrilmə ehtimalı minimaldır. Doğrudur, var kök hüceyrəsi onun o tərkibdə, amma bunların böyüyüb artma ehtimalı minimaldır. Biz istifadə etdiyimiz kök hüceyrələrdə isə artıq o pi toxumalarından parçalanıb ayrılmış, ayrıca tam saf şəkildə yığılmış və çox sayda olan kök hüceyrələri həmən təməs etdiyi bir toxumaya, deyək ki, istəyir qırda toxuması olsun, istəyir dəraltı kollagen toxumaları olsun, elastik toxumaları olsun və bunlara qısa bir, sürətli bir şəkildə bölünüb artaraq həmin toxuman özünə çevrilir və aldığımız nəticəmiz də sonuç olaraq sevindirici olur. O. Həqiqətən bunun özəlliyi də bundan ibarətdir əsasən. Həkim, çox təşəkkür edirəm. Dəyərli izləyicilərim, biz sizə kök hüceyrə haqqında danışırdıq və bu kök hüceyrənin kosmetoloji yönlərindən qısa da olsa məlumat verməyə çalışdıq. Verilişimizin növbəti sayında isə baş, boyun ağrıları, miqren ağrıları, keçməyən baş ağrıları və sinüzit ağrıları, bunların alqoloji sahədə müalicə və müayinə metodları haqqında növbəti proqramımızda danışacağıq. İnşallah eyni zamanda təbii ki, üzdə kosmetoloji məqsədlərlə kök hüceyrənin tətbiqinin fəsadları və eləcə də gözəllik yaradan nəticələrindən bağlı da sizin suallarınız olarsa, təbii ki, sualların üzərinə ətraflı məlumat verəcəyik. Verilişimizin bugünkü sayı isə bununla yekunlaşır. Mən sizə demək istəyirəm, biz adətən bütün həyatımız boyunca güc sahibi olmaq və xoşbəxt olmaq uğrunda mübarizə apararaq. Bunun mübarizəni apararkən unuduruq. Sağlam olmadan bunların heç birini əldə etmək mümkün deyil. Odur ki, sağlamlığınızın qeydinə qalın. Ağrısız yaşamağa çalışın. Ağrısız həyat diləyilə bu həftəlik sizinlə sağollaşırıq. Çox sağ olun, sağlıqla qalın. Həkim, çox təşəkkür edirəm. Efrimizi yenidən gözəlləşdirdiyiniz üçün, məlumatlarınızla, informasiyalarınızla izləyicilərimizi zənginləşdirdiyinizə görə də. Düşünürəm ki, insanlarımız, izləyicilərimiz müəyyən dərəcədə informasiya ala bildilər. Ən azından doğru düzgün istiqamət götürsünlər. Öz şəxsi bu barədə problemlərlə bağlı. Çox təşəkkür edirəm. Siz bizim üçün dəyərlisiniz. Sağlığınız da sizin üçün dəyərli olsun. Sağ olun. Əgər sizin başınızda, belinizdə, dizlərinizdə, oynaqlarınızda keçməyən artıq xronikləşmiş ağrılar varsa, miqren ağrıları, disk yırtığı, onurğa, çiyin, boyun ağrıları, əzələ ağrıları və xərçəng səbəbi ilə yaranan ağrılardan əziyyət çəkirsinizsə, Rusiya və Türkiyədə təhsil alıb alqoloji bilim sahəsində ixtisaslaşan tibb elmləri namizədi alqoloq ağrı həkimi doktor Vüsal Eyvazova və ağrı müalicə mərkəzinə müraciət edə bilərsiniz. Ünvan: Babək prospekti, Bakı Medical Plaza. Telefon: 077 311 88 66. Hər ağrının öz adı, min ağrının bir əlacı var.